canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır. Nar təhsil və elmə, mədəniyyət və mariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, mariflənməni təşviq eləməkdir. İnsanların mütaliyə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Süleyman Sani Axundov 3 oktyabr 1875-ci ildə Şuşa şəhərində anadan olub. O, uşaq yaşlarında atasını itirdiyi üçün dayısı Səfərəli bəy Vəlibəyovun himayəsində böyüyüb. Süleyman Sani Axundov 1885-1894-cü illərdə Qori müəllimlər seminariyasında təhsil aldıqdan sonra 3-cü dərəcəli Rus-Tatar məktəbinə müəllim təyin edilib. O, ömrünün sonuna kimi pedagoji fəaliyyətlə məşğul olmuş, yazıcı, jurnalist kimi tanınmışdır. Süleyman Sani Axundov 1906-cı ildə Bakıda çağırılmış Azərbaycan müəllimlərinin birinci qurultayında iştirak eləmişdir. 1920-1921-ci illərdə Qarabağ vilayətinin Maarif şöbəsinin müdiri, 1922-1930-cu illərdə Bakıda məktəb müdiri vəzifələrində çalışmışdır. 1922-ci ildə Azərbaycan Ədib və Şairlər İttifaqının ilk sədri seçilmişdir. Ədəbi və pedagoji fəaliyyətinə görə 1932-ci ildə ona Əmək Qəhrəmanı adı verilmişdir. 1921-ci ildən 1930-cu ilədək fasiləsiz Bakı Soveti üzvü, Bakı İcraiyyə Komitəsinin namizədi və Azərbaycan Mərkəzi İcraiyyə Komitəsinin üzvü olmuşdur. İkinci il adlı dərs kitabının müəllifidir. Süleyman Sani Axundov 29 Mart 1939-cu ildə 63 yaşında vəfat eləmişdir. Süleyman Sani Axundov Yuxu Yuxumda özümü bir qaranlıq yerdə gördüm. Gözlərim heç şey seçmirdi. Lakin ayaqlarımın altında torpaq olduğunu hiss eləyirdim. Bir müddət keçərək gözlərim zülmətə öyrəşdi. Yavaş-yavaş ətrafımdakı əşyanı seçməyə qadir oldum. Müqabilimdə bir səhərə açıldı. Orada qoyun sürüsü göründü. Sürüyə tərəf yönəldim. Yaxınlaşdıqda belə bir şəkil gördüm. Qoyunlar başlarını yerə əyib, gözlərini ota dikib, güya otlamaq istəyirlər. Lakin hərəkətsiz durmuşlar. Çobana gəldiyi də, o da çomağının ucunu ovuclarına alıb çənəsinə dirsək vermişdi. Onda da heç bir hərəkət yox idi. Mən təəccübdəykən gözlərimə meşə və çay sataşdı. Oraya getdim. Meşədə çoxlu heyvan və quş vardı. Fəqət bunlar da hərəkətsiz sükuta getmişdilər. Hətta çayın suyu görünərək sanki yuxuya dalıb dayanmışdı. Məni heyrət götürdü. Bu anda sağ tərəfimdə qəbristan və orada insanlar göründü. Gedim onlardan harda olduğumu soruşum deyə yola düşdüm. Gəlib çatdıqda gördüm ki, qəbirlər arasında əmmaməli, fəsli, papaqlı, sarıqlı insanlar dərin yuxuya getmişlər. Xudaya, bu nə məxluq və nə məkandır ki, mənə rast gəlmiş? Bu fikirdəykən gözümə bir Gümbəddə idi. Yanına getdim. Gümbədin heç bir qapısı yox idi. Lakin mərmər divarın üzərində barmaq işarəsi qapı bura olduğunu göstərirdi. Diqqətlə baxdıqda bu yazını seçdim. Bura zülmət aləmidir. İşıqlığa çıxmaq istəyənlərin yolu buradır. Yazının altında belə bir üç bucaq çəkilmişdi. Bir üç bucaq M. Onun hər göşəsindən qızıl qarmaqlar asılmışdı.
Bu tilsimi açmaq qəsdi ilə sağ qarmağı çəkib sol və üst qarmağla bitişdirdim. Qapı açılmadı. Axırda üst qarmağı sol və onu da sağ qarmağa tərəf çəkib bitişdirdim. O saat qapı açıldı. Mən girdim. Qapı yenə üzmə örtüldü. Bir qədər getdikdən sonra bir meydana çıxdım. Buradan 72 yol ayrılırdı. Bunların hansı məni işıqlığa çıxarar fikrindəykən, yol başında dirək üzərində barmaq şəkli İ hərfini işarə elədiyini gördüm. O yolu tutub getdim. Başqa bir meydana çıxdım. Orada da yol başında qondarılmış dirək üzərində R hərfi yazılmışdı. Bu minvalla hər meydanda dirək üstündə Ş, sonra A və axırda D hərfləri göstərişi ilə qapıya çıxdım. Bu qapının üzərində dirəklər üstündə yazılmış hərflər mürəkkəb olub, İrşad ləfsi yazılmışdı. Qapını açdıqda günəş pəncərədən gözlərimə düşüb məni oyatdı. Küçədən İrşad, İrşad, təzə qəzet sədası gəlirdi. Hekayənin sonu. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əlçatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq eləməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır.